Salam değerli televizyon seyircileri, sizi deyib gelmişik. Musiqi ve poeziya incesanatın hemşe bəzəyi olub, bugün de bəzəyidir. Qonaqlarımla sizi tanış etmək istərdim. Rufət Axundlunu təqdim etmək istəyirəm. Rufət Azərbaycan Yazıçılar Birliyinin üzvüdür, prezident təqaüdçüsüdür və bugün de bizim verilişimizi bəzəyir. Deyirik ki, Rufət müəllim, xoş gəlmişsiniz. Bir neçə il bundan əvvəl bizim bir xəzinə layihəmiz vardı. Yəni onda da yenə poeziya, musiqi və digər incəsənət nümunələrini biz təqdim edirdik. Həmin verilişlərin birində biz bax bugün bizim verilişimizdə iştirak edən Cahandar Aybər iştirak eləmişdi və bugün də bu məclisdə olduğuna görə ona öz minnətdarlığımızı bildiririk. Deyirik ki, Aybər, xoş gəlmisiniz. Ötən verişlerimizin birində Beyləqan yazarlarıyla bahəm bu gözəl ifaçı, dəyərli xanəndə, müğənni bizim verilişdə iştirak eləmişdi və bir neçə musiqi nömrələri təqdim etmişdi. Onda özünün deyil, digər, yəni ikinci bir müğənni burada iştirak eləyirdi, onun ansamblını ifa etmişdi mahnılar. Ancaq bugün çox şükürlər olsun ki, özünün ansamblıyla təşrif buyurub, Beyləqandan gəliblər və dəyərli musiqi nömrələri sizə təqdim edəcəklər. Mən İxtiyar Qurbanova deyirəm ki, xoş gəlmişsiniz İxtiyar müəllim. Bax, gördüyünüz kimi, bugün çox dəyərli qonaqlar və gənclərdir bizim məclisi bəzəyənlər. Özü də, belə deyək ki, Rufət müəllim Axstafadan bura təşrif buyurub. Cahandar müəllim Gəncədən təşrif buyurub. Ancaq gözəl bir ansambl Beyləqandan təşrif buyurubdu və eynilə müğənnimiz İxtiyar. Odur ki, rayon baxımından, bölgə baxımından müxtəliflik var. Hər birini bir daha salamlayırıq və deyirik, xoş gəlmisiniz. Rufət müəllim, mümkünsə mikrofonu götürün, sizinlə ilkin tanışlığa başlayaq. Çünki tamaşaçılarımıza sizin haqqınızda mən qısaca da olsa anons verdim. Bir də deyir ki, xoş gəlmişsiniz. Necə gəldiniz? Yol sizi incitmədi ki? Təbii ki, ədəbiyyat üçün hər şey etməyə hazırıq. Əlbəttə ki, yol bizi yormaz. Dünyanın o bir ucuna da çağırsaz gələrik. Cahandar, sizə də deyirik, xoş gəlmişsiniz. Və siz də Gəncədən gəlmişsiniz. Necə gəldiniz? Bu yol sizi incitmədi ki? Çox sağ olun, bəylər müəllim. Mən də əvvəlcə sizə təşəkkürümü bildirirəm. Əlbəttə çətinlik olmadı. İxtiyar, sizə də minnətdarım bildirirəm. Bütün ansambla təşəkkür edirik ki, bugün bir uzaq məsafə qət eləyib bizim verilişdə iştirak edirik. Xoş gəlmişsiniz. Çox sağ olun, bəylər müəllim. Mən də salamlayıram sizləri, tamaşaçıları salamlayıram. Və biz də Beyləqandan gəlmişik, gözəl ansamblla. Rahat gəldik, çıxdıq. Çox gözəl. Elə bu salonlaşmanı bəlkə bir musiqi nömrəsi ilə biz tamaşaçılarımıza təqdim edək. Olarmı? Olar. Buyurun. Müzeylerde ananerdi, mehabbetle ananerdi, şimdi günah ne sende dinlenmende.
sudan durur. Hanemiz bir evin nuru, hem yaşlanık hem de gurur. İndi günah ne sendedir ne bende, aydan arı sudan durur. Hanemiz bir evin nuru, hem yaşlanık hem de gurur. İndi günah ne sendedir ne bende. Təşəkkür edirik ixtiyar. Gözəl bir ifadə ansambla da minnətdarlığımız bildirir. Professional müşahidə idi. Hər birinizə sağ ol düşür. Rüfət müəllim, belə danışaq. Mən qismən sizi təqdim etdim. Gəlin tamaşaçılarla sizə ətraflı tanış edək. Neçənci ildə doğulmusunuz? Harda dünyaya göz açmısınız? Hansı etapları, yaradıcılıq etapları keçmisiniz? Qısaca da olsa məlumat verin tamaşaçılarına. Buyurun. Başdır bəylər mənim. Deməli mən 1983-cü il mart ayının 10-u Axtafa rayonu Həsənsu kəndi, köhnə Qazaq rayonu Kirov kəndi danadan olmuşam. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin sənətşünaslıq fakültəsini bitirmişəm, ixtisasca teatrşünasam. Hal-hazırda Axtafa regional Mədəniyyət və Turizm İdarəsi Həsənsu kənd folklor klubunun müdür vəzifəsində çalışıram. Yaradıcılığa 13 yaşımdan gəlmişəm, bunun da açıqlamasını verim. Çox yerdə demişəm, çoxları bilir, yəni üzr istəyirəm. Yəni mənim yaradıcılığa gəlmə səbəbim birinci növbədə anamdır. Sadəcə onun ayrılığına dözməyib ilk şeirlərimi yazmışam. Və ondan sonra yavaş-yavaş davam etdim, yazdım. Və ilk olaraq 1996-cı ildə şeir yazmışam və ilk olaraq 1997-ci ildə Axtafa Hüseyin Arif adına ədəb məclisinə üzv olmuşam. Ondan sonra biraz əhatəm genişləndi, artıq Qazaq zona filialına tərəf, Azərbaycan Yazıçılar Birliyi Qazaq zona filialına tərəf ayaq açdım və bir çox ədəbi qurumlara üzv oldum orada. Vaqif Ədəb Birliyi idi, Dəli Kürü idi. Və demək olar ki, yavaş-yavaş puxtələşməyə başladım. Bir çox insanların dəstəyi ilə düzdür, qolub dağımı kəsənlər də oldu, o təbii haldır. Və yadıma gəlir, o dövrdə ilk dəfə atamla getmişdim, deməli, Hüseyin Arif adına ədəb məclisə. Ad çəkməyəcəm, amma orada bir şəxs şeirimə qulaq asandan sonra vətənpərvərlik mövzusunda şeir idi, Qarabağ haqqında şeir idi. Orada bir bənd yadımdadır, həmən şeirdən bir bəndi deyim və o insanın fikrindən sonra bir şeir yazmağa başladım. Artıq bu şeir çox maraqla qarşılandı. Həmən bənd belə idi ki, torpağın üstündə qara daşa bax, yaralı qollara, qanlı başa bax, ananın gözündən axan yaşa bax, vətənim o tutub yanır qoymayın. Onu da vurğulayım ki, bu üçüncü yazdığım şeir idi, şeiriyyətə gələndən.
üçüncü yazdığım şiir idi və bu insan mənə qarşı dedi ki, uşaqsan get, uşaq dağdan yaz, çiçəkdən yaz, sən Qarabağ nə görübsən, Qarabağdan nə yazasan. Və bu söz mənə toxundu, elə orada yerində dedim ki, bəs Qarabağdan yazmaq üçün Qarabağı görmək lazımdır. Hara baxıraq Qarabağdır. Və getdim, ürəyim durmadı, belə bir şeir yazdım uşaq təxəyyülündən. İcazənizlə həmən şeiri səsləndirərdim. Mənim ilk sözlərim vətən olubdur. Mən necə əl çəkim bu cür kəlmədən? Dözməyib yazmışam axı bunları gecədə, gündüzdə heç dincəlmədən. Eşidin, vətəndən mən yazacağam. Nə qədər vətəndə sülh olacaqdır, sözümlə düşmən oldayacağam, sözümlə düşmənlər alışacaqdır. Kimisi yağışa, küləyə yazır, kimisi döyünən ürəyə yazır, kimisi bir tikə çörəyə yazır. Mən isə vətənə, xalqa yazıram. Mənə dediniz yaz adi şeylərə, yaz ginən çöldəki əlvan güllərə, yaz aya, günəşə, mavi göylərə. Yazaram bunları vətəndən sonra. Mən vətənimdən heç nə ayırmaz. Mən doğma vətənə möhkəm bağlıyam. Mənim bu ürəyim vətənsiz vurmaz. Çünki mən vətənin şair oğluyam. Bu şeiri yazdım və artıq getdim. Orada səsləndirdim. İkinci dəfə elə bir növbəti ay həmən ədəb məclisə gedəndə səsləndirdim bu şeiri. Onda da sənin ilk sözlərinlə nə olubdur, vətən olmayıbdır. Bu baxımdan qüsur tutmaq istədilər məndə artıq. Gördüm ki, həmən ədəb məclisdə qalmaq biraz yaxşı olmaz. Amma şükürlər olsun, indi yaxşıdır. Gənclərə dəstək olurlar. Yəni, indi hal-hazırda Saqif Qaratorpaqdır bizim Hüseyin Arif adın ədəb məclisinin rəhbəri. Düzdür, az saydadır. Gənclər az saydadır. Axsafada hal-hazırda, bilmirəm nədir elə. Yəni, bizdən sonra demək olar ki, çox az-az gəlirlər gənclər yaradcılığa. Bilmirəm bunun səbəbi nədədir. Amma ki, İnşallah inanırıq ki, hər şey yaxşı olar, davamçılar olar inşallah. Sizin bu yaradıcılıqla bağlı prezident təqaüdçüsü olmuşsunuz, Azərbaycan yazıçılar birliyinizdə olmuşsunuz. Bu haqda məlumat verək. Bəli, o haqda da məlumat verəm. Deməli, 2013-cü ildə biz Bakıya dəvət aldıq. İkinci Gənc Ədiblər Məktəbi təşkil olundu. Rəşad Məcidin, Azərbaycan yazıçılar birliyinin gənclər üzrə katibi Rəşad Məcidin rəhbərliyi ilə 2-ci Gənc Ədiblər Məktəbi təşkil olundu və biz ora üzv olduq. Ondan sonra yavaş-yavaş bizim yaradcılığımıza qiymət verdilər. Sağ olsunlar, həqiqətən də dəyərləndirdilər bizi. Hər ay deməli o tədbirlərə gedirdik, üstad dərslərində iştirak edirdik. Həşəm Nəcəbzadə, Elxan Qaraqan, Aqil Abbas, Elçin Hüseynbəyli, Firuz Mustafa və bir başqaları bizə ustad dərsləri keçdilər və həqiqətən də orada həmən ustad dərslərindən sonra çox bəhrələndik hər birimiz. Bizim üçün də ən maraqlı hissəsi bu idi ki, ustad dərsi bitəndən sonra artıq biz bölgədən gedənlərə çox hörmətlə yanaşırdılar, nə mənada. Artıq qalıb dinləyirdilər, bizlərin şeirlərini dinləyirdilər və ondan sonra da sağ olsunlar, qiymət verdilər və növbəti il, artıq bir il məzun üzv olandan bir il sonra 2014-cü ildə Azərbaycan Yazıçılar Birliyinə üzv seçildik. Və bu böyük göstərici idi ki, Gəncəbasar zonasından artıq ora 7-8 nəfər üzv oldu eyni anda və növbəti il, 2015-ci ildə prezident təqaüdünə düşdük və yenə 20 nəfər içərisindən 7 nəfər Gəncəbasar zonası götürdü. Bu, həqiqətən ədəbiyyatımızın uğuru idi. Belə deyim, zonamızın uğuruydu, hər birimizin uğuruydu, bütün Azərbaycanın uğuruydu, mən belə deyərəm. Təşəkkür edirəm ətraflı məlumat üçün. Bilirsiniz, bəyək qeyd etdiniz ki, yəni, yaradcılığıma dodaq büzənlər də oldu. Yol başdan başa rahat olmur, Rüfət müəllim. Əlbəttə. Yəni, Füzuli kimi nəhəngin də bostanına daş atanlar tapılmışdı. Ucaldın qəbrimi, eyb yedərlər səngi məlamətdən ki, məlum ola qəbrim ol əlamətdən. Baxın, hələ Füzuli devrində onu da bəyənməyən var idi və orada deyirdi ki, eyb yedərlər, mənə atlanan səngi məlamət daşlardır, mənə atlanan daşlardan mənim qəbrimi ucardın ki, qoy dərd əhli mənim qəbrimi o daşlardan tanısın ki, burada Füzuli dəfn olunub. Yəni, görün, Füzuli kimi nəhəngə
eğer taş atılıbsa yaradıcılığına, təbii ki, istənilən ilk qədəm atan, yəni hələ ki, o qələmin o möhtəşəmliyini təzəcə hiss edən yaradıcı insanlara dodaq bizdən çox olmalıdır da. Mən bunu demək istəyirdim ki, sizin sözünüzə qüvvət olaraq, bəlkə də həmin o atlandaşlardır ki, bizi bugünə gətirdi, çıxardı. Təbii, təbii. Bəli. Bəli. Artıq, belə deyək, bir çox Respublikamızda, hətta dünyada yayınlanan kanallara dəvət alırıq və çox sağ olun, bugün də sizi dəvət elədiniz. Bu hamısı həmən şeylərin bariz nümunəsidir. Çox güzel. Bir gözəl şeirinizi təqdim eləyək. Baş üstə, sevgidən yoxsa ümumi? Şairə deməzlər. Hansı şeiri? Buyurun. Belə bir şeir söyləmək istəyirəm. Bu şeirin gözəl bir tarixçəsi var. Nə mənada gözəl tarixçəsi? Deməli, bu şeir yazılmamış. Mən yuxuda bir insanı gördüm və aydın eləyə bilmədim ki, bu insan kimdir. Bir müddət keçdi, iki gün, üç gün keçdi və görürəm ki, şeir ithaf eləmişəm həmən insana, amma nə, ay yuxudan ayıldım, nə qədər elədim, şeir yadıma düşmədi. Və həmin gündə nəsə başqa bir işlərim oldu, sosial şəbəkələrə girə bilmədim. Axşam saatları idi, 5-6 arası idi. Sosial şəbəkəyə girəndə artıq bir məlumat oxudum ki, Vaqif Səmədoğlu dünyasını dəyişdi. Sən demə yuxuda gördüyün bu insan imiş. Mən bunun ötən illərdəki görüntüsü gözümün qabağındaydı deyənə, bunun artıq son dövrlərini xatırlaya bilmirdim və ona görə də yuxuda tanıyamadım. Və bu məlumatı eşidəndən sonra elə bil ki, yuxuda yazdığım şeir süjet xəttindən olduğu kimi necə var idi, gəldi yadıma düşdü. Və növbəti gün artıq o şeiri qələmə aldım və bir dostum var, İntiqam Yaşar Gədəbəydən, o da Yazıçılar Birliyinin üzvüdür, çox gözəl istedadlı qardaşımızdır. O bir şeir göndərdi, Vaqif Səmədoğlu'na həsr elədiyi şeiri artıq o yazıb göndərmişdi. Bu da mənə güc verdi ki, artıq bu şeiri yazım və o şeiri səsləndirmək istəyirəm. Buyurun. Sonu bəlli olaydı kaş, bineyi başdan adamın, beşiyi alayılvan qumaş, məzarı daşdan adamın. Haqdan möhlət almayaydı, zaman borcu qalmayaydı, yürüdükcə olmayaydı. Xəbər yaşdan adamın, ölüm gəlsə şad olaydı, bircə bu his yad olaydı, varlığı azad olaydı qorxu, təlaşdan adamın. Yaxşıya sahib çıxaydı, şeytana rəqib çıxaydı, saf ruhu qalib çıxaydı. Haqlı savaşdan adamın, bütün zülmü, işgəncəsi bitəydi ölüm öncəsi. Qurtulaydı düşüncəsi, bəlkədən, kaşdan adamı. Təşəkkür edirik. Mən təşəkkür edirəm, bəylər mənim, çox sağ olun. Təşəkkür edirik. Bilirsiniz, hər bir şairin özünün dəst xətti olmalıdır da. Yoxsa təkrarlanan söz yığınına poeziya nümunəsi demək olmaz. Öz fikrinizdir. Özünüzün o ideyanız və sujet xətti və kulminasiya. Təşəkkür, bir daha təşəkkür edirik. Çox sağ olun. İxtiyar bir gözəl musiqi gəlsin, dinləyək.
Şehri peymanına kurban olduğum. Yoksa özgesem üzünü tutmuş. Yoksa özgesine üzünü tutmuş. Yeni sevdasına kurban olduğum. Ay aman aman. Təşəkkür edirik diyar. Çox sağ olun. Bu nar ağacı aşıq musiqisidir. Məncə Hacalının aşıq Hacalı var idi. Qobustanlı idi yoxsa Şamalı o zonada. Bu ilk dəfə nar ağacı onun ifasına səslənir və iki mahnı ilə o efirə çıxmışdı. Mənim yadımdadır. Bir qız qalası idi. Bir də bu mahnı. Bir, onun bir qız qalası mahnısı da var. Onu da axtarın tam. Bu da gözəl mahnıdır. O da gözəldir. Çox sağ olun. Təşəkkür edirik. Təbii ki, burada aşıq ifasından çox xanəndəli müğənni ifasına yaxınlaşan xırdaqlar vardı. Ansamlara da təşəkkür edirik. Sağ olun. Minnətdarıq. Cahandar mikrofonu götürün. Biz Rüfətlə tamaşaçılarımızı tanış etdik. Gəlin sizinlə də tanışlığımızı bir qədər geniş aspektdə tamaşaçılarımızla müəyyənləşdirək, sonra sözümüzü, söhbətimizi davam etdirək. Siz neçənci də dünyaya göz açmışsınız, hansı məkanda, hansı etapları keçmişsiniz, bu barədə xahiş eləyərdik, tamaşaçılara məlumat verəsiniz. Buyurun. Mən Bəylər müəllim, deməli, Ağcabədir rayon Qaravəli kəndində 1990-cı ildə, may ayının 16-sında doğulmuşam. Və elə ədəbiyyata maraq, şeirə maraq məktəb vaxtlarından, uşaq vaxtlarından olub. Amma belə o şeirlər indi yadımda deyil. Belə. Sonra mən əsgəriyə gedənə qədər, yəni belə tam ciddi məşğul olmamışam. Əsgərlikdən qayıdandan sonra biraz marağım daha da artdı.
Və Ağcabədi rayonun özündə deməli bir ədəbi məclis yaratmışdılar. Orada gündüz sevindik, Məhsəti Musa. Həmin ədəbi məclisə düşdüm, Ağcabədi ədəbi mühitində. Oradan da yəni bölgələrə, Bakıya belə. Yəni, mənim o qədər də uzun bir ədəbiyyat, necə deyim, hikayətim filan belə olmayıb. İndi hal-hazırda Gəncədə yaşayıram, Gəncədə təhsil alıram, stomatologiya ixtisası üzrə. Belə. Biz ötən verişdə qeyd etdik sizlə görüşəndə orada müəyyən çalarlar var idi sizin yaradıcılığınızdakı. Məsələn, şeirdə onu ilk dəfə siz ifadə etmisiniz. Məsələn, belə yəni sözlər var idi, belə yanaşmalar var idi. Elə gəlin ilkin olaraq sizin bu özünüzə götürdüyünüz təxəllüsdən, ləqəbdən götürür. Bu Aybər nə deməkdir? Aybər deməli türk sözüdür Aybər. Mənası ayın işığı, ayın bərqi bu mənalarda işlənir. Mən indi məsələn yazıçılarımızın, şairlərimizin çoxu daha çox fars ərəb mənşəli sözlərə, təxəllüslərə müraciət edirlər. Mən istədim fars ərəb mənşəli, yəni baxmayaraq ki, adım fars mənşəlidir, amma təxəllüsü istədim sırf türk mənşəli bir söz mü deyim, ad mı deyim olsun. Yəni belə bu maraqdan. Çox yaxşıdır, uğurlu seçimdir. Bilirsiniz, ayın bərqi, təbii ki, ayın ziyası, ayın şüası bu mənada işlənilib. Və uğurlu bir seçimdir. Mən yenə qeyd edim, o ötən verilişdə sizin bir şeiriniz, mənim təxmin bir orada yadımda qalıb bir cümlə, gedəndə yolu da söküb apardım. Belə bir ifadə var. O şeir nə vaxt doğulmuşdu, nə vaxt yaranmışdı. Bu barədə danışaq, o yolu təzdən tikildi mi, o sökülüb gedən yol, ora nə bilim, döşəndi mi, taxta qoyuldu mu, asfalt döşəndi, var bu yol, yoxsa elə o sökü qaldı? O şeirin dəqiq tarixi yadımda deyil. Təxminən 20 yaşdan sonra, 21-22 yaşın şeiridir və hansısa bir konkret hadisənin də bir şeiri deyil, yəni. Amma o yollar təbii ki, təmir olunmadı, eləcə də qaldı. Konkret deyəndə deməli, bu xəyal da deyildi. Yəni, yaradıcılığın iki tərəfi var da, bir real bir xəyal da, yəni real yazıcılıq var, real yaradıcılıq var, bir də xəyali yaradıcılıq var da, xəyali məhsullar. İndi sizin yazdığın real hadisə idi axı. Niyə deyirsiniz ki, elə bir hisslər yox idi? Orada reallıq var idi. Siz onu yaşamışdınız ki, onu elə yaza bilmişdiniz. Yaşamışdım, amma yəni orada tam reallıq da yoxdur, xəyal. Ola bilər ki, qarşı tərəfin sizin haqqı, sizin o hisslərinizdən xəbəri olmasın. Bu, o mümkündür. Bunu mən etiraf eləyirəm. Bu, sizin içinizdən gələn bir fikir idi. Belədir mi? Xahiş edirəm mikrofona danışa. Mən sizi sıxma fikrim yoxdur. Yəni, bilirəm ki, o hisslər, o yaşanmayan his deyil. O, ortaya qoyulan fikir. Hökmən yaşanmış bir hissin məhsuludur o. Poeziyanın xəbəri olan mütləq onu duyur. Ola bilər qarşı tərəfin sizin o hisslərinizdən xəbəri olmasın, sizi duymasın. Siz onu görmüşsünüz, hiss eləmişsiniz. Gələcək nələr sözünüzün planı olmanıza o plan baş tutmuyub. Bəli. Bu belədir mi? Bəli, bəli. Neçə ildir profesional deyək də qələmlə məşğulsuz? Yox, o profesional deməzdim belə. Yəni, bu yaradıcılıq elə bir şey ki, insan ömrü boyu, yəni, təkmilləşir də, yəni sırf hansısa bir dövr olmur ki, sən o dövrdə profesional olasın. Amma 22-23 yaşımdan belə. Yəni davam eləyir. Kitablarınız var yoxsa çapa? Kitab yoxdur hələ. Hazırlamırsınız heç çapa? Hazırlandı, amma müəyyən problemlər oldu deyə qaldı. Təbii ki, çap olunacaqsınız, ancaq kitabların çox olmağa ehtiyac duyma. Mən, məsələn, sizin şeirlərinizin çox az qismi ilə tanışam, amma hər birində özünə məxsusluq var. Və bugün gəlin, elə şeirlərin birini təqdim eləyək tamaşaçılarımıza. Mənim fikirlərim bir davet sübutunu tapsın. Daha arzuların, diləklərin də uzundur, ömründən uzundur sənin. Elə qocalıq da həyata keçən, biraz çox yaşamaq arzundur sənin. İndi neyləsən də çəkilib getməz, getməz bu qocalıq yuxa canından,
qocalıq işləyib yorulmaq olub, biraz dincələsən, çıxa canından. Baxırsan, dünyada kim qocalıbsa, qocalıq ömrünün sonuna düşüb, bəlkə dəsməyi əllərinin də ölmək qorxusudur, canına düşüb. Amma qocalıqdan qırışmır üzlər. Bu qırışlar nə bir çəkilən dərdi, nə də qocalığın öz qırışıdır. Gördükcə həyatın min-min sifətin, adamlar dünyaya üzün turşudur. Çox sağ ol. Çox sağ ol. Bu da sənin həyata öz yanaşmandır. Ömrə, günə sənin öz yanaşmandır. Təbii ki, yazarların hamısı nə isə həyatla, dünya ilə mücadilədədir. Bilmirəm, dünya onlara nə edib. Sadəcə biz özümüz hər şeyi seçən, bütün yaxşını da, yamanı da görürük. Və insanların həyata, dünyaya gətirdiyi bəlanı heç kim gətirmir. Bizik. Həyata, insanlara, cəmiyyətə bəla gətirmə. O insanlar ki, onlar poeziyanın musiqini duymur. Hansı insan ki, həqiqətən poeziyanın şeiriyyəti, musiqini duyur, o insanlar, o insanlardan heç vaxt cəmiyyətə ziyan gələ bilməz. Bu belədir. Yəni, bir mənalı belədir. Yəni, biz poeziya deyəndə cəmiyyəti yaxşı tərəfə tərbiyə edən poeziyadan söhbət gedir. Mən Bukovskinin bir şeiri var, Charles Bukovskinin şair olma dünyada. Belə bir şeiri var onun. Mən, yəqin ki, məlumatınız var o şeir haqqında, onu tapın, oxuyun. Şair olmağın nə boyda böyük bəla olduğunu orada görərsiniz. Şair olmursan, şair doğulursan və sonradan onu kəşf edirsən ki, hüceyrə var səndə, ona tumurcuq var. Sadəcə qalır ki, o tumurcuğu sən göyərdəsən, çəklətlərəsən və məhsul alasan. O çiçəyin barını ala biləsən. O tumurcuq nə tək ki, meyvə ağacında çiçəkləyir, tozlama gedir, sonra ona gözəl bir məhsul meydana gəlir. Bax, insanın da, şairin də yaradan daxilinə bir tumurcuq qoyur. Bax, onu sən kəşf eləyib inkişaf elətdirməlisən. Yaxşı mənada Allahın verdiklərini yaxşı qiymətləndirən, düzgün qiymətləndirən insanlar dəyər sahibidir. Və sizə doğrular arzulayıq. Çox sağ olun. Çox sağ olun. Sözün qədrini bilən insanlar həmişə uca olub. Mən uca deyəndə, yəqin ki, Rüfətdir mənlə şərik olar. Burada mənsəb ucalığı mən nəzərdə tutmuram. Mənsəb ucalığı tamamilə başqa şeydir. Mən qısa bir hadisə danışım sizə. Nazim Hikmət Bursa qalasında olanda həmin dövrdə Bursa qalasını yoxlamaq üçün böyük çinli bir rəis həmin zindana təşrif buyurur və öyrənir ki, Nazim Hikmət burada zindandadır, onunla görüşmək istəyir. Bir otaq ayrırlar, əyləşib rəis baş tərəfdə, bu gətirirlər, qapını açırlar, Nazim Hikmət girir içəri. Təxminən bir saada yaxın söhbət gedir, bir saat. Çox əsrlər olsun ki, həmin o Çin sahibi bunu əyləşməyə təklif eləmir də. Bu bir saat ayaq üstə qalır. Bu Nazim Hikmətə çox pis təsir eləyir. Və söhbət bitəyib, gedə bilərsiniz. Qapıya çatır Nazim Hikmət, qapıya çatır, birdən əyaq saxlayır. Qayıt deyir ki, Ömər Xəyyam haqqında məlumatınız varmı? Tanıyırsınızmı Ömər Xəyyamı? Deyir, bəs necə? Ömər Xəyyamı tanımayan varmı ki, elə bir gözəl yazar, elə bir filosof? Deyir, bax, birdən də şey sizdən soruşum. Həmin dövrdə kim olub hakim? Onun dövründə kim padişah olub, məlumatınız yoxdur ki, bu barədə? Deyir, yox, xatırlamıram. Yəni, bilmirəm, o barədə. Deyir, bax, siz deyiləsiniz. Zaman gələcək, mən tanınacam, mən xatırlanacam, mən yaşayacam, mən sizi heç kim xatırlamayacaq. Görsün, nə gözəldir. Söz yaşadı. Nazim Hikmət kim idi ki? Nazim Hikməti yaşadan sözdür.
Nazim Hikmətdən boyca uca, camalca gözəl, qüvvəcə artıq o qədər igidlər gəlib gedib dünyadan. Gör, bir yaddadır mı? Ancaq sözün hökmranlığına bax, sözün həzrət qüvvəsinə bax, söz hakimdir. Yer üzünün hakimidir. Minnətdarıq sizə. Çox sağ olun. Çox sağ olun ki, siz sözü yaşadırsınız, söz də sizi yaşadır. İxtiyar, mikrofon gedir, səninlə də birə söhbət eləyək. Görürəm, darıxırsan. Ancaq elə bilinən bu söhbətdən darıxmaq olmaz. Çox gözəl, dəyərli söhbətlərimiz gedir. Şeirlə, bəhq etdik ki, poeziya ilə musiqi vəhdətdə də, yəni onu bir-birindən ayırmaq mümkün deyil. Sizin də mən repertuarınıza fikir verirəm, çox müxtəlif səhvgidədir. Çox müxtəlif səhvgidədir. Siz mahnı seçəndə əsas nəyə fikir verirsiniz? Bax, bir müğənni kimi, bir ifaçı kimi, ansambl üzvlərinə məsləhətləşirsinizmi? Yoxsa elə sadəcə siz hansısa bir musiqini seçib gəlib deyirsiniz, gəlin bunu məşq eləyək, öyrənək. Necə bu barədə mən istəyirdim, maraqlanıram? Əlbəttə ki, ansambl ilə məsləhətə gəlirik seçimdə, mahnılar seçimində. Çünki ansambl ilə onu biz oxuyub başa gətiririksə, deməli ansambl ilə məsləhət eləməliyik. Onu mən tək özümdən, məsələn, hansısa bir mahnını seçim, ansambl ayrı bir yəni fikirdə olsun, o cəmlənmir də bir yerdə hər halda. Ansambl ilə məsləhət eləyirik. Bəs bu seçimlərin müxtəlif səbkil olmasının nə hardan da o? Bax, məsələn, sizin klasik ifaçılar, məsələn, Mirza Bağbayın ifasından tapmaq olar, Məmməd Bağın ifasından təsadüf eləmək olur. Digər, məsələn, aşıq mahnılarına təsadüf. Bu necə olur ki? Axı, adətən müğənnilərin ifasında, deyək ki, əksərən kim ifa edir? Eləsi var ki, bəstəkar mahnıların əsas götürür, bəzi də xalq mahnılarını əsas götürür, bəzi də estrada musiqisini əsas götürür. Yəni, bu səbkidə o müxtəlif yaradıcı insanlar var. Sizdən sonra müxtəlif səbkili, bu nədən irəli gəlir? Özünüzə yer tutanmamışsınızsa bir cərgədə, yoxsa özünüzsünüz ki, müxtələşəsiniz müxtəlif ifalardan? Yox, özüm istəyirəm ki, elə hər tərəfli olsun. Yəni, məsələn, bir janrda oxumayım da, digər janrlarda da elə hamısında, yəni bacardığımı ifa eləyim də, bacarmadığımı mən yəni, ifa eləmək biraz hər halda çətin olur. Amma bacardığını istər-istəməz ifa eləyirsən, yəni çətin olsa da belə, seçimdə də seçirsən, hansısa bir mahnını seçirsən, bacarırsan, ifa eləyirsən. Heç bir musiqi, heç bir mahnı asanla meydana gəlmir. Sadəcə, yəni səs varsa, o xam mal var deməli. Sadəcə o xam maldan düzgün istifadə edib istədiyin figuru ortaya qoymalısan da, deyilmi? İndi onda sizin əziyyətə qatlaşmağınızdan nasıldır? Musiqi duyumu var, ritm var, səs var. Əlbəttə ki. Əsas bunlardır. İfası üçün, musiqi ifası üçün əsas bunları götürür. Səs, musiqi duyumu, bir də ritm. Bunlar varsa, istənilən musiqiçi, istənilən formada gözəl nümunələr ortaya qoya bilər. Bəlkə bir musiqi də təqdim eləyək. Küsməyin geridirmi, amma küsən
kesmeyin geridir mi? Teşekkür ederim İhtiyar. Çok sağ olun, minnettarı. Güzel bir musiqiydi. Yani bu təxminən 80-ci illərin ikinci yarısında çok müvəffəqiyyətlə ifa olunan bir musiqiydi. Bugün də yaşayır. Ve en güzel ifaçılarından biri bizim çok görkəmli xanəndə müğənnimiz Məmməd Bağır Bağırcağda olub. Çok güzel ifa edib. Onun öz ansam, Dilkeş ansamı ilə ifa eləmişdi. Çok güzel. İstədim minnettarı. Müşahidçilərimizə, musiqiçilərimizə də minnətdar. Çox sağ olun. Rüfət müəllim, şeir, poeziya dedi ki, həyatın güzgüsüdür. Gənclikdə necədir? Bu həyatda baş verənləri real formada ortaya qoya bilən gənclik varmı? Maraqlı sualdır, Bəylər müəllim. Müasir gənclik demək olar ki, çox axtarışdadır. Elə biri mənim özüm, biri Canandar qardaşımız. Axtarışdayıq. Bəzən istədiklərimizi tapırıq, bəzən tapa bilmirik. Bəzən istədiklərimizi yaza bilirik, bəzən yaza bilmirik. Çox vaxt reallıqlar yazmağa çalışırıq. Çox vaxt reallıqlar yazmağa çalışırıq, cəhd edirik buna. Və icazə versəz, elə o reallıqdan buyurun. Bir şey söyləmək istəyirəm. Yenə mən şeylərimi tarixçəsindən demək istəyirəm. İşdə olduğum zaman yaz vaxtı idi, yağış yağırdı. Pəncərədən çölə baxırdım və baxdım ki, artıq iş saatimin tamamlanmaq vaxtıdır. Axşam saat 6-ya 5 dəqiqə qalıb artıq qapını bağlayıb evə getməliyəm. Amma yağış yağır, fikirləşdim ki,
Hər halda qaça-qaça da olsa getməliyəm. Gəldim, işığı söndürdüm. Əlimə attım qapının dəstəyinə və elə bir kəlmə orada dedim, Rüfət, bağla qapını. Və həmin anda geri qayıtdım, götürdüm kağız qələmi, belə bir şeir yazdım. Ürək, bir vaxt bəzəmişdin təmtərağla qapını. İndi yaman səs eləyir, biraz yağla qapını. Yolun yoxuş, yolun hamar. Hərdən oyaq, hərdən xumar. Birdən kimsə mədət umar, açıq saxla qapını. Mənli həyat, mənsiz rahat. Mən gedirəm, qal salamat. Yola sal, arxamca suat, sonra bağla qapını. Belə bir şeir. Çox gözəl, çox gözəl. Hər kəs hazır olmalıdır qapı döyənə. Və belə bayaqları bir sözdə dediniz, elə yenə ona bir şeirimdən cavab vermək istəyirəm. Mən nəsə bu günləri ümumiyyətlə çıxışdan çox şeirə üstünlük vermək istəyirəm. Bəli, bu verilişin də elə əsas məğzi bundan ibarət məncə. Belə bir şeirimi səsləndirmək istəyirəm ki, bu bir tale yolu, alın yazısı. Həqiqi sevginin cizgiləri imiş. Mənə mənliyimi tanıtdıransa, taleyin sehirli güzgüləri imiş. Deyib taleyimlə oyun oynadım. Sonrası nə olar? Heç düşünmədim. Gənclik hissi ilə coşub, qaynadım, nəyim yox. Nəyim var, heç düşünmədim. Düşündüm. Sadəcə mənim sevgim var. O mənim ən böyük varidatımdır. Dinib danışanda elə bilirdim, dara düşən zaman ehtiyatımdır. Sən demə. Sən demə xülyaymış düşündüklərim. Sevgi ürəyimdən yox olub bəlkə. Əgər ki, kökündən baltalanıbsa, son ümid ağacı yıxılıb bəlkə. Bir vaxtlar sevgi məzizləyərdim. İndi xəyallarım əzizlər məni. Hara ayaq basıb, qədəm qoysam da. Əhatə eləyir bu sözlər məni. Bu bir tale yolu, alın yazısı. Həqiqi sevginin cizgiləri imiş. Mənə mənliyimi tanıtdıransa, taleyin sehirli güzgüləri imiş. Sağ olun. Sağ olun. Bilmirəm, hansısa böyük mütəfəkkirlərin biri deyib ki, kiçik adamların xidmətləri daha tez nəzərə çarpır. Böyük adamların səhvi günəşin tutulmasına bənzəyir, onu hamı görür. Və bir də bir ifadəsi də var, onu deyir ki, gecən nə qədər qaranlıq olsa, ulduzlar bir o qədər parlaq görünür. Şairin yazması üçün bax, bu üç nəsihətamiz ifadədə böyük bir fikir var. Şairin ətraflardan nə qədər sıxılarsa, çətinlik alarsa, bir o qədər mənalı və dərin fikirli şeirlər yaza bilir. Şəriksiz bundan. Şərikəm, bəli. Və icazə versəydiniz, elə sizin bu fikrinizə də şeirlə cavab verərdim. Buyurun. Taleyimdən söz açandan, hər gün yeni iz açanla, bu dünyaya göz açanla, qoymadılar tam olmağa. Yanır bağrım, yanır niyə? Ümid yoxdur bu taleyə. Pərvanə yaşasın deyə ürək qaçır şam olmağa. Sözümdə haq, dilimdə haq. Nahaqlara zülümdür haq. Əzəmətli ölümdür haq. Hazıram edam olmağa. Əcəl işin gücün atıb, məni yaman dilə tutub, vədə yetib, məqam çatıb. Gedirəm adam olmağa. Təşəkkür edirik. Təşəkkür edirik. Bilirsiniz, mən nə o sözləri ifadə elədim. Yəqin ki, Cəlaləddin, Mevlana Cəlaləddin Rumi haqqında məlumatınız var. Onun müəllimi Şəms Təbriz olub. Yəni, bu haqqda məlumatınız var. Çox müxtəlif versiyalar var Şəms Təbrizi haqqında. Deyirlər, Təbrizi birdən-birə yoxa çıxıb.
bəziləri deyir quyu yatıb öldürüblər, bəzi. Ümumiyyətlə müxtəlif fikirlər var, ancaq hələ bu günə qədər Şəms haqqında dəqiq bir məlumat verən yoxdur. Yəni onun qeybə çəkilməsi haqqında daha çox məlumat var, nəinki öldürülməsi haqqında. Rumi deyir ki, yəni kim mənə müəllimimdən düzgün bir xəbər gətirsə, o nə istəsə, onu verəcəm ona. Və dəlinin biri müəyyən dövrdən sonra gəlir Ruminin yanına böyük hakimlə ki, bəs Mevlana muştuluğumu ver, mən şəhər meydanında Şəmsi gördüm. Ən bahalı arxalığını çıxardı verir həmin cinuna, dəliyə, bu çıxıb gedir. Və onun ətrafında olan deyir ki, ya Mevlana, axı bilirsiniz ki, o dəli özü də yalan danışır, o yalandan deyir də, yəni bu xalq deyir. Deyir, bilirdim yalan deyir. O həqiqət olsaydı, mən canımı verərdim ona. Yəni, müəllimin haqqında mənə həqiqəti gətirmiş olsaydı, mən canımı verərdim ona, arxalığımı yox. Təbii ki, Cahandar, bu mövzuda sizinlə bir söhbətimizi davam eləməyəcək. Sizinlə başqa bir tərəfə, mən istəyirdim sözümü, söhbətimizi yönəldək. Bugün kimlərin yazısından maraqlanırsınız, hansı şairlərin, hansı yazarların qələmi sizə daha yaxındır, ruhən, qəlbən? Yəni, belə... Ümumi oxuyuram, mən konkret hansısa bir şair yazısı yoxdur ki, məsələn, deyəm ki, o mənim ruhuma yaxındır, qələm mənim qələmə yaxındır. Ümumilikdə, yəni həm, amma daha çox mən dünya ədəbiyyatını oxuyuram, Azərbaycan ədəbiyyatından daha çox. Dünya ədəbiyyatı kimləri oxuyursunuz? Dünya ədəbiyyatından, məsələn, Bukovskini, Çexovu, Frans Kafkanı və başqaları. Bəlkə gözəl bir şeirinizi dinləyək, təqdim eləyək. Biraz gəncliyə uyğun olsa daha yaxşı olar. Buyurun. Yazdım. Bu sevgi məktubudur. Yaxud məktub sevgisidir. Bilmədim. Əgər bir sevgidən çoxlu məktublar yazılırsa, o sevgidə bahar yoxdur. Payızı görən sevginin tökülən yarpağıdır məktublar. Və məktubların odda yandırılması ilə sönər sevgilər. Yeri gəlmişkən, sənə xeyli məktub yazıb göndərmişəm. Daha doğrusu, gətirmişəm. Gətirmişəm ki, özüm oxuyum. Çünki sən qadın səsi ilə kişi sözlərini oxuyub, onun nə demək istədiyini başa düşə bilməzsən heç vaxt. Çox gözəl. Çox sağ ol. Çox sağ ol. Yaxşıdır, dəyərli fikir var. Yenə də hardasa bir abstrakt yaradıcılıqdır. Təşəkkür edirik. Bir musiqi dinləsə elə bilirəm ki, bir qədər də yaxşı olar. Buyurun. Thank you.
şeydi. Buyurun, xahiş edirəm, o gözəl şeirlərdən birini təqdim edəsiniz. İstəyirəm bir sevgi şeiri səsləndirəyim. Buyurun. Və bu şeir çox sevilir, gənclər tərəfindən həqiqətən çox sevilir. Öz ifamda, yəni səs yazma studiyasında da yazdırmışam deyəni, 2012-ci ildən bəri sevilən şeirlərimdən biridir. İstəyirəm elə bu efir vasitəsindən o şeirimdə səsləndirəm. Buyurun, buyurun. Həmin gənclərə ərməğan olsun. Buyurun. Sənin ürəyini ovutmaq çətin, kəş yerim olaydı yuxularında. Xəyalı başımdan dağıtmaq çətin, kəş yerim olaydı yuxularında. Mənə eşq şərbətini içirməsən də, vaxtını boş yerə keçirməsən də, sevgimi qəlbinə köçürməsən də, kəş yerim olaydı yuxularında. Zərgərəm, sənin tək zər tapmasam da, qəlbimə güc verən pər tapmasam da, sənin baxışında yer tapmasam da, kəş yerim olaydı yuxularında. Sevgini dadan üçün sevgi baldadır. Çoxuna güc verir, çoxun aldadır. Xəyalım yuxuna gedən yoldadır, kaş yerim olaydı yuxularında. Yuxular bürkülü, yuxular sərin, yuxular əl çatmaz, dərindən dərin, yuxuda gördüyüm hər şeydən şirin, kaş yerim olaydı yuxularında. Adını qəlbimdən silmədim, neynim, sənsiz danışmadım, gülmədim, neynim. Qəlbinə yol tapa bilmədim, neynim, kəş yerim olaydı yuxularında. Nəzərlər o gözə qaşa dəyməsin, gözdən gilələnən yaşa dəyməsin, bircə bu istəyim daşa dəyməsin, kəş yerim olaydı yuxularında. Gözlərim nəmlidir, sudur bu gecə, həsrətin ruhumu udur bu gecə. Gecədən istəyim budur, bu gecə, kəş yerim olaydı yuxularında. Və çox gözəl bir yaddaşı maliksiniz. Bəli, demək olar ki, elə son fikrinizi təsdiqləyim ki, demək olar ki, yazdığım öz yaradcılığımın artısı 80%-ni əzbər bilirəm. Artıq yerdə qalan 20%-də ola bilsin ki, məni qani eləməyənlərdir, ona görə bəlkə də yaddaşımda qalmayıbdır. Bəyək bir ifadə işlətdiniz, dediniz ki, məni qani eləməyən bir 20%. Bəyəm, şair, bunlar da şairin evladıdır da yazılır. Əlbəttə. Siz necə, öz evladınıza belə, niyə bu qədər ehtinasız olasınız? Yəni, o mənada, yox, yəni, bilirsiniz, indi hər bir şairin haradasa bir zəif şeiri olur da, yəni, ola bilər, həmən ruhda olmayıb yazdığın şeirlər ola bilər və uşaqlıq dövründə yaz, düzdür, uşaqlıq dövründə yazdığım şeirlər həqiqətən mənim üçün çox doğma, çox əzizdirlər. Amma ki, artıq qayıdıb bir geriyə baxanda istərsən, mən səni qani etməyən bir şeylər, ondan da yaxşı ola bilərdi deyildiyin bir anlar olur da, yəni ona görə. Yox, indi bugünkü bu səviyyəyə görə onlara siz minnətdar olmalısınız. Əlbəttə, düzdür, doğrudur. Sadəcə, yenə deyirəm, olur da istər istəməz, özün də özlüyündə fikirləşirsən, kəş mi bunu mən yazmazdım da? Yəni, belə bir məqam olur. Məncə, Cahandar qardaşım da bunu təsdiqləyər ki, belə bir şeylər baş verir. Hətta müğənnimiz də, müğənni qardaşımız da hər halda bir video yazısından baxanda özünü qani eləməyədiyi bir şeylər olur mənim fikrimdə. Mən belə düşünürəm. Mən etiraz eləmirəm, bilirsiniz. Yəni, o çirkindir deyib, o mənim deyil demək olmaz. Əlbəttə, yox, mən demirəm o mənimdir, deyil. Sadəcə, ümumiyyətcə, əzbərimdə qalan 80% şeirlərimdə və son dövrə yazdığım şeirlərimdə. Yəni, belə deyim də. Rüfətdən fərqli olaraq, mən bütün şeirlərimlə eyni məhəbbət bəsləyirəm, yəni heç birisini yadımda saxlamıram. Bir şeir deyil, bir dənə şeir deyil, yazır. Nəsə görür kör olanda da, görmədiyini görür adam. Yaddaşım çox güclüdür, çətin səni unutmaq unudam. Ayrılmamışıq, ikimiz də bir planetdə yaşayırıqsa,
Bir yayda istilənirsə və bir qışda üşüyürüksə, məndən küssən də nə peşmanam, nə xəyal dalğınlığındayam. Qəlbinə dəydimsə deməli, qəlbinin yaxınlığındayam. Yaxşı, çox gözəl. Çox gözəl. Hər ikinizə bir sualım var. Sərbəst vəzin sizin üçün nə qədər yaxındır? Candar, buyurun. Sərbəst vəzin, bəylər müəllim, belədir ki, yəni, elə fikirlər olur ki, məsələn, onu heç ədə demək olmur. Elə fikirlər var ki, özü elə heç ədə gəlir, eləsi var, elə sərbəst də gəlir. Yəni, belə bu məqsədli şəkildə olmur. Ümumiyyətlə deməksin, yəni, ona olan münasibətiniz necədir? Yaxşıdır, normal. Bir fikirdə mən söyləyim, açıq deyim ki, mən sərbəst yerdə özümü tapa bilmirəm. Hı-hı. Yəni, artıq bu münasibətim yəqin ki, ortadadır. Aydın oldu, agah oldu. Yəni, sizinlə biz yenə sözümüzü, söhbətimizi davam etdirəcəyəm, ancaq mən istəyirəm bir qədər ixtiyarla söhbət edəyəm. İxtiyar mikrofonu götürün, zəhmət olmasa. Ay, ixtiyar, mən istəyərdim ki, bu gözəl ansamla bizi tanış eləyəsiniz, onları bizə təqdim eləyəsiniz. Çox gözəl müşayiət və bilirsiniz, ansamblda nə isə ifa eləmək çox çətindir. Əlbəttə. Solo ifa axsandır. Yəni, bilirsən, durub nə isə ifa eləyirsən, ancaq ansamblda kiçik bir səhv ümumi ansamblın işinə xələl gətirir. Ansambl ifası çox çətindir. Və bugün çox gözəl müşahidlər var və təbii ki, bu uzun illərin zəhmətidir. İndi istərdik ki, onları təqdim eləyəsiniz. Gitarada Rəşad qardaşdır, Rəşad qardaş, Rəşad müəllimdir, İlqar müəllimdir sintezdə. Nağarada Rahib qardaşımdır, sintezdə yenə Fariz qardaşımdır və qarmon ifadçısı Sadiq qardaşdır. Yəni biz demək olar ki, bir neçə illərdir bir yerdə çalışırıq, bir yerdə işləyirik. Yəni demək olar ki, birik. Sizdən yeni bir musiqi nömrəsi xahiş edərdik. Çünki bu verilişdə, bir qeyd etdiyi də, poeziya ilə musiqi o qədər həmahəng bir-birini çulğaşır ki, yəni istər musiqi də poeziyanı gücləndirir, poeziya musiqiyə rövnəq verir. Buyurun, bir gözəl musiqi gəlsin. Hə, buyurun. Thank you.
Rüfət, sənlə davam edək də sözümüzü. Mümkündür mü? Bugünə qədər çox məclislər olub. Yəqin ki, həm poeziya, həm də digər məclislərdə, rəsmi və bədii gecələrdə olmuşsunuz, iştirak eləmişsiniz. Yadda qalan görüşlərinizdən bir dəyərli bir nə isə, olubsa bir gözəl, məsələn, o hadisələrin birini danışaq, sizin üçün unudulmaz elə bir hadisə ki, sizin yaradıcılığınızda o dönüş nöqtəsi olub, sizə ilham gətirib və həqiqətən bu sənətlə şair olmaqdan bəyətdə ola bilər ki, nə vaxtlarsa heyfsilənmiş ki, mən bunu niyə yazıram? Ancaq o hadisələrdən sonra siz şükür eləmiş ki, nə yaxşı mənim qələmim var. Olmu belə şeylər? Belə şeylər olmağına olub, amma xatirimdə qalan olmayıb, düzün deyim, amma bu son zamanlar indi efir tamaşaçıları da yəqin ki, bilirlər, bizim digər kanalımızda əsas ayrı kanalımız, Xalqın Şairi layihəsi hal-hazırda davam edir və biz Candarla kimiz ikinci turdan kəsildik. Birinci turda başıma gələn bir hadisəni danışmaq istəyirəm. Yəni, qardaşlar da, hər kəs bilir bunu, münsiflər heyətlə bağlı bir fikirdir. Sadəcə artıq kanala ayaq qoyduq. Dostlarımız Talih Mansurdur, Günlər Səmadır, Elnur Süleymanlıdır, yanımızdadır. Bu anda münsiflər heyətindən biri və belə deyim də, hamımızın tanıdığımız, hamımızın sevdiyimiz Qulu Aqsəs yaxınlaşdı bizə və görüşdük. Görüşdük, bir xeyli söhbət elədik, səmimi söhbət elədik və orada belə bir söz işlətdi. Düzdür, biz həqiqətən qohumuq Qulu müəllimdən. Özdə verilişdə də açıqlama verdim ki, ki, başdı qohumuq. Elə orada Qulu müəllim bir mənalı şəkildə elə, hətta heç ora yuxarı çəkilişə çıxmamışdıq. Aşağıda olarkən elə mənə deyir ki, mən sənə onsuz qırmızı göstərəcəm, mən qohuma səs vermirəm. Normal qarşıladım. Amma birinci turda çıxış eləyəndən sonra Baba Vəziroğlu çox bəyəndi şeiri. Şeyx Əbdül çox bəyəndi, Ruhəngiz xanım çox bəyəndi və növbə çatdı Qulu müəllimə. Mən dedim, bəlkə də fikri dəyişir, amma gördüm, yox, bu adamın fikri dəyişmir ki, dəyişmir. Və artıq orada mənə qırmızı göstərdi və bu qırmızı da, necə deyim, artıq bu qohumluq münasibəti çox maraqlı bir məqam alındı. Çox, həmin hissə çox yadda qaldı və mən elə düşünürəm ki, yəni bir çoxları təsdiqləyər ki, həmən layihədə bəlkə də ən yadda qalan iştirakçılardan biri mən oldum. Sırf o qohumluq məsələsinə görə. Yəni bu artıq mənim həyatımda belə boşa düşürəm ki, bir çox önəmli rollar oynayacaq, nə mənada yaradıcılığıma da təsir edəcək. Hətta o Xalqın Şairi layihəsini deyim. Həyatımızda həqiqətən bir dönüş nöqtəsi oldu. Düzdür, haqsızlıqlarla da rastlaşdıq belə deyək. Şəxsən mən özümü zəif saymırdım, orada kəsilməyə layiq deyildim və hətta o şeirlərlə kəsilməyə layiq deyildim. Və həmən efirdə səsləndirdiyim şeirdən birini, montaja gedən şeirdən birini səsləndirdim. Üzr istəyirəm, üzr istəyirəm. Bax, üç şeir orada səsləndirmiş. Bəli, bəli. Üçünü də səsləndirin, qulaq asaq. Bilirsiniz əzbər? Əzbər bilirəm, əlbəttə ki. Buyurun, buyurun. Üçünü də. Buyurun. İmtahandır. Dərdləri, sərləri sən yarattın. Minləri sən yarattın, birləri sən yarattın. Sınaqlı ocaqları, pirləri sən yarattın. Bizlər üçün göyləri, yerləri sən yarattın. Yaratdığın yerini, göyünü sevmalla. Bəndələrin yolunu azır gedir, dərs olmur. Qardaşa qardaş quyu qazır, gedir, dərs olmur. Sol mələk dayanmadan yazır, gedir. Dərs olmur, cəhənnəmə birbaşa hazır gedir. Dərs olmur, de hansı nökərini, bəyini sevmalla. Hətta ibadət əhlin fənadan əl götürmür, dost qanına suyur, xınadan əl götürmür, fitrə zəkat paylayır, zinadan əl götürmür, indi yox, ta əzəldən binadan əl götürmür. Dilimizə bənd olan düyünü sevmalla. Ürəyimin yükünü boşaltmırsa bu dünya.
gözümüzü sevinçten yaşartmırsa bu dünya, dərs selinin önünə daş atmırsa bu dünya, sənin hökmünlə məni yaşatmırsa bu dünya, axı belə dünyanın nəyini sevim, valla? Axı belə dünyanın nəyini sevim, valla? İkinci şeirim buydu, artıq efirə gedən şeir buydu. Bu şeirimi demək istəyirəm ki, biraz insaf eylə adam. Soruşma, hardan gəlirəm? Var olan yoxdan doğulub, yox olan vardan gəlirəm. Harda vaxtsız yatan görsən, çirkabına batan görsən, alan görsən, satan görsən, bax elə oradan gəlirəm. Başqa bazara getmirəm, başqa güzara getmirəm, üzü məzara getmirəm, üzü məzardan gəlirəm. Azıq oradan, avey buradan, yaman edir giley buradan, uzaq deyil, bu deyil buradan, Gəncəbasardan gəlirəm. Və üçüncü şeiri səsləndirim. Həqiqətən də bu şeir mənim demək olar ki, pasportuma çevrilən bir şeir. Artıq şəxsiyyət vəsqəmə çevrilən bir şeirdir. Bir yerdə bəndə almayan, köçümdə gizlənmişəm. Mən bu qamət, bu boyda biçimdə gizlənmişəm. Qaraya ağ demişəm, nahaqqa haq demişəm, haqqa nahaq demişəm. Susumda gizlənmişəm, özümdən geri qaçıb, qırxımdan diri qaçıb, yeddimdən bəri qaçıb, üçümdə gizlənmişəm. Tarixi daşlaşdırıb, ruhumu yadlaşdırıb, genimi kodlaşdırıb, saçımda gizlənmişəm. Çöl üzümdə biçim var, aralıqda seçim var, iki dünya içim var, içimdə gizlənmişəm. Mirzə Şəfi Vazehin bir fikir var, deyir. Bir gün İbn Yəmin dedi ki, söylə, ey ateş böcəyi, nədir bu şöylə? Gündüz olan kimi sönürsən müdam, alışıb yanırsan düşəndə axşam. Böcək dedi ki, ey İbn Yəmin, gündüz də nur saçıb yanıram həmin, fəqət günəş göydə parlayan zaman görünməz nurumdan mənim bir nişan. Çox böyük məna var burada. Ateş böcəklər çoxdur. O da nur saça bilir. Fəqət günəşin ziyası qarşısında onlar çox zəifdir. Ateş böcəyin nuru nədir ki, günəşin qarşısında gündüzdə görülsün? Təbii ki, hər şey öz yerini alacaq. Bugün ola bilər ki, kimsə, ola bilər, məsələn, kimsə yazdığı daha çox xoş gələ bilər. Əgər onun qabında bir şey yoxdursa, sonrakı etaplarda o görünməyəcək. Cahandar, siz də Xalqın Şairi layihəsinin iştirakçısı olmuşsunuz. Və təbii ki, siz də orada şeirlər təqdim etmişsiniz və bu ikinci turda hansı şeirləri təqdim etmişsiniz? Bax, o şeirlər haqqında istərdim danışasınız və siz də o şeirləri təqdim eləsin tamaşaçılarımıza. Yəni, biz ikinci turda ilə Rüfət qardaşımla bir olduq. Deməli, mən də üç şeir dedim, amma hansı ki, yəni mənim bir şeirimi orada saxladılar və çəkilişi dayandırdılar. Dedilər ki, bu efir yaramır, nə bilim nə, başqa şeir istədilər. Düzdür, şeiri dedim, amma çəkiliş getmirdi və o şeir haqqında fikirlərin də öz aramızda güya dedilər. Amma efirə həmin şeiri verdilər. Buyurun. Aha. Lap yaranandan it günündədilər. İt kimi dömür sürür bu itlər. Bəlkə min illərdir dünyada elə it olmaqlarına hürür bu itlər. Dünyanın ən doğma sakini bəlkə itlərdir, yad olan şeyə hürürlər. Elə pişiklərə, adamlara da dünyayı yaddılar deyə hürürlər. Bir gözəl səsli it də yox ki, adam hürdürə səsinin həvəsi ilə baş qulağımıza aparır bir it. Yenə et ağzından çıxmış səsi ilə. Üzr istəyirəm, bu birinci oxuduğunuz bu şeir. Bəli. Bunu efirə dedilər, getmə, sonra efirə verdilər. Bəli, sonra efirə verdilər. Buyurun. İkinci şeir bu idi. Bir-birimiz üçün də yaranmadıq heç. Tanrı bir-biri üçün yaratsa əgər, görmədən də sevər adam adamı. Gördükdən sonraki sevgi deyil ki, bir-birindən xoşu gəlir adamın. Yalan olar, sənə doğmam demək də,
Hansı ana bir cüt sevgili doğdu? Bütün sevgililer yaddı, ögeydi. Dünyada bir doğma sevgili yoktu. Bu da üçüncü şehir idi. Yani bu ikisini vermediler. Daha kime baxım, kime hirslənim. Məni gözümdən çıxartmır hirs də. Dərddən gizlənmək üçün hissə girirəm, tərslikdən özümü ağardır hiss də. Ölən ağlayan kimdir dünyada? Ölüm qorxusundan ağlayır hamı. Neçə qol qaldırıb Allaha onu. Allah da götürmür ölən adamı. Uçub bu adamın yolunda körpü, dirənib gözünün qapaqlarına, qəbirdən çıxmaq üçün meyit yıxılıb, düşüb baş daşının ayaqlarına. Sağ olun. Çox sağ olun. Sağ olun. Və təbii ki, sizin uğurlarınız hələ qarşıdadır. Mən istəyirəm ki, siz sadəcə bu müsabiqədə bir qədər belə vaxtından əvvəl ayrılmağınıza da təəssüflənirsiniz, ancaq əsla. Bu sizə mətinlik gətirməlidir. Yəni, ora gələn hamı keçəsi deyildi ki, finala. Bu sizin üçün, bilirsiniz, bir tramplin rolunu oynamalıdır. Hələ sizə təkan verməlidir, yaradıcılıq təkanı. Bundan sonra nə gözəl müsabiqələr, nə gözəl, məsələn, olan bilsin ki, nə gözəl məqamlar olacaq, siz bacarınızı ortaya qoya bilərsiniz. Mən o baxımdan sizi dinləmək istədim ki, üç şeirin çox gözəl şeirlərdir. Hər ikinizin yazdığı şeirlər. Bu demək deyil ki, orada mütləq idi onlar keçsin. Çox sağ olun, bəylər müəllim. Deməli, yəni, təbii ki, o bir müsabiqədir, orada biz qəbul etməliydi və biz şeiri də müsabiqə üçün yazmırıq. Bəli, təbii belədir. Siz yaradıcılığınızda nümunələr aparmışsınız sonra. Çox gözəl. Uğurlar arzu edirəm hər birinizə. Və bu da yenə deyirəm, heç də təəssüflənməyin. Sadəcə, bax, Ostrovskinin bir Polad Necə Bərkidə əsəri var. Orada o insanın gözü kör olur. Ancaq o öz dediyindən əl çəkmir. Ən böyük əsərlər yazır. Ostrovski öz həyatını yazıb orada. Onun gözləri tutulur və Ostrovskinin nə böyük romanları var. Yəni, o gözləri görmür, kör olur. O mübarizə aparır ki, mən sənə qalib gələcəm. Nə olsun ki, mənim gözüm görmür. Mən bunu eləyəm. Və ən böyük əsərlər yazıb. Beethovenin qulağı eşitməyib. Dünyanın ən böyük bəstəkarlarından biri, möcüzə yaradan. O, ömrü boyu kar olub. Musiqini eşitməndən o möcüzələri yaratmaq gör, nə deməkdir? Bu adam eşitməyə, o cür bəstəkarlar ortaya qoyub. Yəni, sahisiz, hesabsız belə nümunələr gətirmək olar. Yəni, bugün uğur qazanmamsan, sən sabahki üçün daha möhkəm, daha mətin addımlar atmalısan ki, uğur qazanasan və təbii ki, gözəl şeirlər, yenə qeyd edirəm, orada səslənən bir çox dərli şeirlər var. Bu demək deyil ki, hamısı, yəni, olur ki, o insandır, onlar da münsifdə insandır, ola bilər, nəyisə kiçik bir şey qaçırdırlar, ola bilər, yəni bu baxımdan inciməyə də dəyməz. Bir daha uğurlar arzulayırıq, verilişimiz sona yetmək üzrədir. Rüfət müəllim, sizə təşəkkür edirik. Möhtərəm bəylər müəllim. Təşəkkür edirik ki, gəlmişsiniz bu boyda məsafən və bizimlə birlikdə bugün verilişdə paylaşdığınız fikirlərinizdən. Çox şad oldum həqiqətən. Minnətdarlıq edirəm sizə bəylər müəllim. Sağ olun, saydınız, seçdiniz, çağırdınız. Bilirsiniz, bayaqları bir söz dediniz, yəni yadda qalmaq məsələsi. Deməli, artıq buradayıqsa, deməli, varıq da. Çox varıq ki, buradayıq, belə deyək, elə hər birimizə aiddir bu söz. Bir də o müsabiqə ilə bağlı, bir də onu demək istəyirəm, həqiqətən müsabiqə bizə çox şey verdi. Bəli. Tanımadığımız insanları da tanıdıq. Hətta özümüz qismən tanınırdıqsa, yəni artıq demək olar ki, bütün Azərbaycanda yayımlanır bu veriliş və böyük maraqla da qarşılandı bu veriliş, bu layihə. Bütün Azərbaycanı, hətta Azərbaycandan kənarda, Almaniyadan, İsveçdən izləyənlər var, qohumlarımız var, məlumat verirdim, izləyirdilər. Yəni, ümumiyyətcə, bütün Azərbaycanda maraqla qarşılanır bu layihə və o layihənin yaradıcılarına da, neyini, əlimizdən gələn budur, təşəkkür edək də, bizlərə o şəraiti yaratdılar.
Çox sağ olun bildirirəm bəylər mənim sizə də çox sağ olun bildirirəm ki bizi sırf həmin layihəyə yönləndirən siz oldunuz. Təşəkkür edirəm. Yəni, mən şəxsən sizin yanınıza gəldim. Əsas sənədləri burada doldurdum, burada verdik, göndərdik. Sağ olun, etimad göstərdiniz. Sağ olun. Sağ olun ki siz də getdiniz orada bizim üzümüzü ağ etdiniz. Yəni seçimdən keçdiniz və gözəl şeirə sizin haqqınızda da bax elə burada, şəxsən burada televiziyanın əməkdaşlarından sizin haqqınızda çox yüksək fikirdə olanlar var. Bir də minnətdarıq. Çox sağ olun ki təklifimizi qəbul etdiniz. Çox sağ olun. Cahandar çox sağ ol. Sizə də minnətdarlığımızı bildirir ki bu gün bizimlə bahəmsiz və bugünkü verilişdə bizimlə bu verilişi paylaşırsınız. Çox sağ olun bəylər müəllim. Yəni bizim o uzaq yol gəlməyimizdən əvvəl siz var olun ki, yəni bizi o məsafədən görüb dəvət etmisiniz, çağırmısınız. Çox sağ olun. Bizim televiziya yaradıcı şəxslərə, istedadı olan şəxslərə həmişə öz qapılarını açıq saxlayıb. Buyurub istənilən istedadı olan kəs heç bir maneəsiz bura gələ bilər. Biz məmnuniyyətlə onlarla veriliş hazırlamağa hazırıq. Və eyni ilə də ixtiyar müəllimə mən təşəkkür edirəm ki, ixtiyar müəllimə mən zəng elədim ki, belə bir verilişdə istəyərdim ki, siz ansambla iştirak eləyəsiniz, məmnuniyyətlə razılaşdı. Təşəkkür edirəm ixtiyar. Çox sağ olun bəylər müəllim. Biz də öz adımızdan, musiqi heyətimiz adından sizlərə var olun deyirik, bizləri dəvət edirsiniz. Çox sağ olun. Əziz tamaşaçılarımız, beləcə İncəsənət verilişi sona yetmək üzrədir. Görüşmək ümidi ilə bugün verilişi sona çatdırırıq. Ancaq sonda ixtiyardan xahiş edək, gözəl bir musiqi səsləndirsin. Bununla da verilişimiz yekunlaşsın. Buyurun, dinləyin. Bilmirəm kim küsübdür, sən mi məndən, mən mi səndən? Heç bilmirəm kim küsübdür, sən mi məndən, mən mi səndən? Dolanırıq xeyli vaxtdan, sən də gəlmən, mən də gəlmirəm. Dolanırıq xeyli vaxtdan, sən də gəlmən, mən də gəlmirəm. Dolanırıq xeyli vaxtdan, sən də gəlmən, mən də gəlmirəm. Dolanırıq xeyli vaxtdan, sən də gəlmən.
sınaya, sınaya. Eh de çıksan vefasız, vefasız. Onda məni qınayar, qınaya. Bizi bir gün ayrı görse yakalar. Könlüm sen lezzetinden dolar. Günde yüz yol sana kurban olaydım. Korkuram ki diğer çıkmaz olar. Let's go.